5 hektar sahədə şaftalı bağı becərən Lənkəranlı fermer Ağamədağayev bu il daha çox məhsul əldə etmək niyyətindədir. Onun dediyinə görə bağına ilim müvafiq dövrlərində hər cür aqrotexniki qulluğu tətbiq etdiyi ilə bu istəyinə çatacağı ümidlidir. Çünki bağ sahibi təsərrüfatının mühafizə etmək məqsədi ilə ağaclara kör təbii qaydada deyil, mütəxəssislərin köməyinə yararlanmaqla qulluq göstərir. Biz qışda malijəsini aparmışıq. Necə lazımdır. İndi də bu vaxtı da bizim yaz vaxtı pellənməy, şumlamay, şumlamay işi aparırıq. Mütəxəssislərin köməyi ilə dərmanladıq. Bundan sonra da nə qədər bar götürmək bilirik ki, qıtada hardasa 20 ton, 20 tondan barkan da çox olsun. Hazırda isə bağda mini traktor vasitəsilə meyvə ağaclarının dibi yumşaldılır. Burda indi hal-hazırda aparılan mübarizə həm alağ otları ilədir, həm də ki aparılan kimyavi mübarizə. Bildiyiniz kimi, erkən yazda təbiətin oyanması ilə əlaqədar zərərvericilər də qış yuxusundan durub özlərinin qidalanması ilə əlaqədar bu mübarizələri apararlarsa, gələcəkdə həmin bu kimyavi mübarizələrin ayrı-ayrılıqda aparılmasının qarşısını al Müasir dövrdə aparılan mübarizə üsulunun ən əhəmiyyətlisi bir neçə tədbirin birləşdirilmiş şolla aparılması üsuludur ki, bu da məhz indiki dövrdə tətbiq olunur. Əgər vaxtında erkən yazda yaxud da ki, ümumiyyətlə qabaqlayıcı tədbirlər aparılarsa, əlbəttə ki, ayrı-ayrılıqda aparılan mübarizə tədbirlərinin, kimyavi mübarizə tədbirlərinin minimuma endirilməsi deməkdir. Mütəxəssislərin bildirdiyinə görə zərərvericilərin qarşısını almaq üçün mütləq bioloji xüsusiyyətlərini öyrənmək lazımdır. Səda Kərimli, Şahin Mirzəyevlənkəran